2022-ci il ölkəmiz üçün uğurlu oldu. Qarşıda duran bütün vəzifələr icra edildi, Azərbaycan daha da gücləndi. Bunu Prezident İlham Əliyev Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni il münasibəti ilə Azərbaycan xalqını təbrik edərkən deyib. İki il əvvəl döyüş meydanında qazandığımız tarixi qələbəmizi siyasi müstəvidə daha da möhkəmləndirdik. Bu ilin oktyabr ayında Praga və Soçi görüşlərində Ermənistan ölkəmizin ərazi bütövlüyünü və suverenliyini rəsmən tanıdı. Hesab edirəm ki, bundan sonra Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalanması üçün bütün şərtlər təmin edildi və Azərbaycan tərəfindən təklif edilmiş məlum 5 prinsip əsasında sülh müqaviləsi imzalana bilər. Bu il biz hərbi gücümüzü daha da artırmışıq. Bu sahəyə daim böyük diqqət göstərilir. Azərbaycan həm 2-ci Qarabağ müharibəsi dövründə öz hərbi gücünü göstərmişdir. Eyni zamanda müharibədən keçən 2 il ərzində biz aparılan silahlar nəticəsində yeni silahlı birləşmələrin yaradılması nəticəsində silahlar və müasir texnika ilə ordumuzu təchiz etməyimiz nəticəsində daha da böyük hərbi potensiala malik oldu. Bu il bir neçə hərbi əməliyyat keçirildi və bu əməliyyatlar bir daha döyüş qabiliyyətimizin yüksək səviyyədə olmasını təsdiqlədi. Fərrux əməliyyatı, qisas əməliyyatı, eyni zamanda sentyabr ayında Azərbaycan və Ermənistan sərhədi istiqamətində gedən toqquşmalar bizim növbəti parlaq qələbəmizlə nəticələndi. Sərhəd toqquşmaları nəticəsində bir çox strateji, əlverişli yüksəkliklərdə Azərbaycan öz mövqelərini daha da möhkəmləndirə bilmişdir. Dövlət başçısı bu uğurların nəticəsini həm də Azərbaycanın hərbi arsenalının zənginləşdirilməsi ilə izah edib.